Salam. Bugün biz sizin üçün HTC Sensation XE modelini unboxing edəcəyik. Bu artıq Shopper Az'ın ikinci unboxingi olacaq. Gəlin başlayaq. Unboxing etmədən qabaq bu model haqqında çox qısa bir məlumat verəcəm. Bu modelin prosesorun gücü 1.5 GHz 2 nüvəli prosesor, 2 nüvəli prosesordur. Android HTC Sense ilə ümumi yaddaş 4 GB-dır. Ancaq SD kart vasitəsindən bu yaddaş 1 GB-a kimi arta bilir. RAM 768 MB-dır. Çox yüngül bir telefondur. Sadəcə 150 qramdır. Ekranı 4.3 düyündür. Eyni zamanda daxili GPS antenası var və bildiyimiz bütün Bluetooth, micro USB və HDMI üçün xüsusi slotlar var. Kamerası 8 megapikseldir, eyni zamanda flash ilə təchiz olunub kamerası. 1080p HD video recordingi var və eyni zamanda da qabaq kamerası var, yəni frontal kamerası var. Başlayaq bunu unboxing etməyə. Gördüyünüz kimi, Shopper Az'dan bütün aldığınız telefonlar zəmanət talonu ilə gəlirlər və bir illik zəmanətləri var hamısının. Baxın. Və bu zəmanət bir illik ölkənin hər bir yerində keçərli bir zəmanətdir. Və Mobitel'in zəmanəti ilə gördüyünüz kimi. Bu bizim HTC Sensation XE modelimizdir. Gördüyünüz kimi çox nazik və çox qəşəy dizaynı var. Eyni zamanda Beats Audio sistemi inteqrasiya olunub buna və bu da eyni zamanda o deməkdir ki, bunun səs sistemi çox güclü və keyfiyyətli səs sistemidir. Gördüyünüz kimi burada izah olunub ki, arxanı necə açmaq olar, yəni eyni zamanda SIM kartınızı daxil etmək istəsəz. Gəlin biz başlayaq bu modeli daha yaxından incələyək. Gördüyünüz kimi çox şıq və çox kreativ formada yaradılmış bir modeldir. Dizaynını görürsünüz qıraqdan baxanda. Micro USB-si qıraqdadır aşağıdan. Bu micro USB-dir və eyni zamanda da zaryadka üçün, yəni telefonun zaryadkasını artırmaq üçün istifadə olunur. Eyni zamanda burada gördüyünüz kimi səs artırıcıları qoyulub böyürdəndir ki, rahat olaraq əlinizdə saxlayanda əgər musiqiyə qulaq asırsınızsa onu istifadə edə bilərsiniz. Gördüyünüz kimi burada olan ikonkalar, onlar knopka formasında deyil, yəni sensor ekranın üzərində yaradılıb. Gördüyünüz kimi 4.3 inç yəni düyüm displeydir. Çox gözəl bir displeydir. Eyni zamanda da frontal kamerası var burada. Gördüyünüz kimi burada bunun naushnik yeridir. Burada isə yandırıb söndürmək üçün çox rahat formada quraşdırılıb. Kamerası arxadan gördüyünüz kimi bu 8 megapikseli kamerasıdır və flash-la təchiz olunmuş. Gördüyünüz kimi aşağıdan isə dinamiklər qoyulub Beats Audio sisteminin vasitəsilə. Çox şıq bir modeldir və əldə də çox rahat tutulur və çox yüngül bir modeldir. Hal-hazırda onu qoşan sizə Android içində olan Android 4 versiyası haqqında daha ətraflı məlumat verək. Açmadan qabaq, mən sizə modelin karapkasının içində gələn aksesuarlar haqqında məlumat vermək istəyirəm. Gördüyünüz kimi daxilində gələn sənədlər, bu beynəlxalq sənədlərdir, hansı ki, məsəl üçün, kontakt as, yəni onlarla əlaqə saxlaya bilərsiniz beynəlxalq HTC ilə. Sadəcə standart sənədlərdir, safety, regulatory guide-lardır və s. Ondan sonra içində bildiyimiz zəryadışınıdır, çox qəşək zəryadışınıdır və eyni zamanda da bunlar əslində çox eco-friendly materiallardan düzəldilmiş zəryadqalarlardır. Biraz çətin açılır. Gördüyünüz kimi balaca və rahat və bütün standartlara sahibdir. Eyni zamanda USB kabeli. Təbii ki, bu USB kabeli kompüterə də qoşa bilərsiniz. Eyni zamanda da bu USB kabeli şarj olunmaq üçün, yəni zəryadkaya qoşmaq üçün istifadə olunur. Və HTC-nin orijinal qulaqçıqları.
Bunların çox gözəl səs keyfiyyəti var və alanlar çox yaxşı bilirlər ki, HTC-nin özünün orijinal qulaqçıqları çox keyfiyyətli qulaqçıqlardır. Və gördüyünüz kimi. Əgər məsəl üçün telefonu yandırmaq istəyirsinizsə və görürsünüz ki, telefon yanmır, heç bir narahatçılığa rüzum yoxdur. Sadəcə onun arxasını açmaq lazımdır və arxası da çox rahat açılır. Açanda bu düyməni basırsınız və qabaq hissəni özünüzə tərəf gətirirsiniz. Və gördüyünüz kimi, bu HTC Sensation XE modelinin daxilidir və burada çox maraqlı bir xüsusiyyət var. HTC telefonlarının çoxunda Android ilə işləyənlərdə batareyka balaca bir kloka bağlıdır. Sadəcə onu çıxardırsınız. Buradan batareykanı götürürsünüz və bu dediyim bunu bura qoyaq. Gördüyünüz kimi bu batareyka balaca bir klokla bağlıdır. Sadəcə bu kloku çıxardıb tulluyursunuz və batareykanı taxırsınız. Ondan sonra telefonunuz açılacaq. Heç bir problemsiz açılacaq. Və təbii ki yerinə qoyuruq. Bunu qabaqdan. İndi telefon açılacaq. Bu HTC Sensation'ın gördüyünüz kimi bəli Beats Audio, yəni bu təsdiq edir ki, bu model Beats Audio sistemi ilə təchiz olunub. Təbii ki, ilk açılış üçün bir vaxt lazımdır, çünki yeni açılışdır. Eyni zamanda SIM kart yoxdur, amma SIM kart olmadan belə biz bu sistemi istifadə edə bilirik. Çünki Androidin 4-cü versiyası ilə təchiz olunub bu model. Və təbii ki, ilk açılışda siz dili seçirsiniz, hansı dillə istifadə etmək istəyirsinizsə. Biz burada ingilis dilini seçəcəyik. Amma təbii ki, burada bir neçə başqa dillər də var. İngilis dili. Burada balaca bir video gedir ki, gedir və orada sizə məlumat verirlər ki, bu modeldə SIM kartı necə daxil etmək olar. Yəni, çox aydın bir formadır və çox rahat sizə onu nümayiş etdirirlər. Biz bunu skip edəcəyik. Burada artıq siz Wi-Fi-ya qoşula bilirsiniz. Və öz bəzi nastroykalarınızı düzəldə bilirsiniz. Gördüyünüz kimi HTC Sensation XE açıldı və onun baş ekranı buradadır. Android 4.0 versiyasıdır və çox rahat sistemə malikdir və çox elegant bir sistemə malikdir. Əslində bunun çox maraqlı tərəfləri var. Gördüyünüz kimi burada HTC-nin özünün HTC Sense sistemi var. Hansı ki onlar o sistemi Android-in daxilində istifadə edirlər. Və siz istədiyiniz artıq bütün application-lar, bütün ləvazimatlar hamısı bu sistemin daxilindədir. Gördüyünüz kimi. Bugün sizin üçün HTC Sensation XE modelini unboxing elədik. Bu qədər. Shopero.az-ı seçdiyinizə görə təşəkkür edirik. Bizi seçdiyinizə görə təşəkkür edirik. Əgər hər hansı bir sualınız olsa, hər hansı bir telefonla bağlı və ya siz özünüz üçün telefon almaq istəsəz, sadəcə ulduz 4145-ə zəng edib soruşa bilərsiniz və eyni zamanda da bizim Facebook səhifədə bizi izləyə bilərsiniz.